Çətin ses tapşırığında deyilir: yalnız biri səhvdir. Demək ki, 5 fikir verilib və qeyd olunur ki, onlardan yalnız biri səhvdir. Bədii əsərdə əsas mövzudan kənara çıxma, lirik ricət düzgündür. Divarisi deyir, əsərdə dramatik gərginin azalması və əhvalatın sona yaxınlaşması, razviyaska, bu da düzgündür. Hadisələrin meydana gəlməsi və inkişaf üçün hazırlık mərhələsi, ekspozisiya, bu da düzgündür, ona bədii müqəddimə giriş deyirik. Təsvir olunan hadisələrin get-gedə mürəkkəbləşməsi, düyünləşməsi, bilirsiniz ki, bədii müqəddimədən sonra məhz bu gəlir, zaviyaska, bu da düzgün fikirdir. Bədii əsərdə hadisələrin sona çatması prolog yox, epilog adlanır ki, bu da artıq Y variantı, doğru bizə lazım olan variantdır və bədii əsərdə hadisələrin sona çatması epilog, süjetin mərhələsi kimi desə isə bunu final adlandıra bilərik. Demək ki, doğru cavabı Y variantı.